İran vətəndaşları artıq Azərbaycanın beynəlxalq hava limanlarında tətbiq edilmiş, sadələşdirilmiş viza rejimindən yararlana bilməyəcək. Səbəb isə çox sadədir. Azərbaycanın xəbərdarlıqlarına baxmayaraq, İranın bundan nəticə çıxarmamasıdır. İyunun 23-dən etibarən Azərbaycan, İran vətəndaşlarının ölkənin beynəlxalq hava limanlarında sadələşdirilmiş viza rejimindən yararlanmasını dayandırır. Bu barədə Xarici İşlər Nazirliyi məlumat yayıb. Bundan sonra İran vətəndaşları vizanı Azərbaycanın Təbrizdəki konsulluğuna müraciət edərək əldə edə biləcəklər. İran vətəndaşlarına münasibətdə bu yanaşmanın tətbiq edilməsi isə təbii ki, səbəbsiz deyil. İranın bütün davranışları, o cümlədən Azərbaycan səfirliyində həyata keçirilən terror və istintaqın gedişi barəsində hər hansı bir məlumat verilməməsi, həmçinin Azərbaycan deməli, millət vəkilinə qarşı törədilən suiqəst və bu qəsdin izinin də İrana gedib çıxması, Azərbaycanlı tələbənin İranda faktik olaraq oğurlanması, bu prinsip etibarilə İran vətəndaşlarının da Azərbaycana müvafiq yoxlamalardan keçmədən sadə yolla səfər etməsi düşünürəm ki, yol verilməzdir. Digər tərəfdən İranla diplomatik münasibətlər tamamilə qırılma mərhələsinə çatıb. Həmçinin son zamanlarda ölkədə çoxsaylı İran casus şəbəkəsinin ifşa edilməsi Azərbaycanı bu addımı atmağa vadar etdi. Bu aspektdən də sadə bir şəkildə ölkəmizə yenidən casusların gəlməsinə imkan yaratmaq, yol vermək və qənaətimə görə yol verilməzdir. Və təbii ki, Azərbaycan da öz növbəsində ölkə vətəndaşlarının təhlükəsliyini, eyni zamanda ölkənin konstitusion quruluşunu qorumaq üçün müvafiq qaydada İrandan Azərbaycana səfər edənlərə daha həssas yanaşmaq məcburiyyətindədir. Ekspertlərin fikrincə, İran yol verdiyi səhvləri etiraf edib. Azərbaycanın səfirliyimiz bizə hücumla bağlı istintaqın gedişatı barədə məlumatların açıq paylaşılması, Azərbaycan vətəndaşlarının oğurlanması kimi məsələlərə aydınlıq gətirilməsi, eləcə də özünün buradakı casus şəbəkələri ilə bağlı addımlar atılması kimi tələblərini yerinə yetirməzsə, bütövlükdə diplomatik münasibətlərin kəsilməsi mümkündür. Bu, ölkədəki konsulluğumuzun da fəaliyyətini dayandırması demək olacaq. Nərmin Kərim, Arif Həsənov, İTV Xəbər.